Sızanaq müalicəsi zamanı xəstələri düşündürən suallardan ən vacibi necə edək ki, müalicə dövründə dərimiz çox qurumasın. Quru dəri tipinə malik olan insanlarda istifadə etdiyimiz dəri nəmləndirici və ya baryer bərpa edici kremlər olmamalıdır. Təbii ki, bunların tərkibi su əsaslı və ya su və yağ qarışıq əsaslı olsa da, daha çox su əsası yüksək olan nəmləndirici vasitələrdən istifadə olunmalıdır. Çünki sızanaq müalicəsi zamanı hər bir xəstənin istədiyi dərim az yağlansın, daha da quru olsun, bu cür istək sonunda dərinin aşırı dərəcədə qurumasına, əgər uyğun nəmləndirici və qulluq vasitələrinin verilmədiyi hallarda isə əlavədən dərinin səthi bakterial florasının aktivləşməsinə, eləcə də follikulitlər, osteofollikulitlər kimi əlavə dərinin incikli səhvlərinin yaranmasına gətirib çıxara bilir. O yüzdən akne müalicəsində həm yerli, həm sistemik müalicədə daha çox yerli dərman vasitələrini tətbiq ilə yanaşı mütləq qaydada düzgün qulluq vasitələrinin də seçilməsi önəmlidir.